Dünya mənim idi, mən olmamışdan. Bilirəm dünyaya mən niyə gəldim. Yazıldı alnıma sözün qisməti, sözümü zamana deməyə gəldim. Qələmi ilə zamanı susturan şair elə bütün ömrünü də, zamanını da sözə həsr etdi. Söz sərrafı uzun illər müxtəlif sahələrdə, vəzifələrdə çalışsa da, poeziyanın sehrindən çıxa bilmədi. Hələ 1980-ci ildə Gənclik Nəşriyyatında Könlümün Səsi adlı ilk kitabı çap olunanda şair artıq öz dəsti xətti ilə kifayət qədər oxucu sevgisi qazanmışdı. Şairin yaradıcılığında ana dilinin saflığı, milli köklərə bağlılıq, vətənpərvərlik və Qarabağ mövzusu başlıca yer tutur. Zəlimxan Yaqub Hirsinin tədqiqatçısı, əməkdar mədəniyyət işçisi Musa Nəbioğlu şair haqqında belə deyir. Zəlimxan Yaqub özünün qısa ömründə o qədər zəngin bir iz qoyub getdi ki, bu hələ illər sonra araşdırılacaq, tədqiq olunacaq və şeirlərinin birində deyirdi ki, çox yaşamaq, az yaşamaq faciə, ürəyində buz yaşamaq faciə, yarasında duz yaşamaq faciə. Mən zamanı zamanında yaşadım, zamanı zamanında yaşadı, sözünü zamana deməyi bacardı. Xalq şairi Osman Sarıvəlli söz sərrafı haqqında belə deyirdi. Zəlimxanın şeirləri əsasən xalqımızın həyatından, onun yaradıcılığından, şeir dilindən qidalanır. Müəllifin xalq yaradıcılığına böyük məhəbbəti, dil, ifadə, ruh yaxınlığı folklorun, aşıq şeirinin əsla kör-köranə təqlid və təkrarı deyildi. Saz söz ustadı Zəlimxan Yaqubun ailə üzvləri, dostları, qələm yoldaşları, ziyalılar onun 72-ci doğum gününü Fəxri Xiyabanda yerləşən məzarı başında qeyd etdilər. Şairin xatirəsini şiirlərində andılar. Hər misrasında da sanki özünün taleyini də görmək olur. Deyirdi ki, baxmağa güzgüsü aynası yoxdur. Diri ölülərin dünyası yoxdur. Yüz yaşasa da mənası yoxdur. Bu dünya əbədi dirilərindir. Bax, o əbədi dirilərdən biri də Zəlimxan Yaqubdur. Bunu elə ümumxalq sevgisi də bir daha göstərir. Zəlimxan Yaqub xalqına bağlı, elinə bağlı, obasına bağlı milli bir şair idi, milli bir şəxsiyyət idi və bir ata kimi həmişə bizə övladlarına xalqına bağlı olmağı, elinə obasında boyu görsənməyi arzuluyurdu və təsadüfü deyil ki, ölümündən bir həftə qabaq çarpayısından qalxdı ayağa. Dedi ki, xalqım və millətim üçün layiqli ömür yaşadım, sizə də bunu arzulayıram. Xalqın yaddaşında yaşayan xalq şairi Zəlimxan Yaqubun ruhuna ehtiramla Gülnaz Hacıyeva, Allahverdi Məmmədov, Samir Oruc, Mədəniyyət Xəbərləri.